Növ sayına görə ən böyük fəslənin nümayəndələrində hansı meyvə tipi və hansı çiçək qrupu olur? Nəzərə almaq lazımdır ki, növ sayına görə ən böyük fəslə mürəkkəb çiçəklər fəsləsidir və bu fəsləyə aid olan bitkilərdə əsasən meyvə tipi olaraq toxumca meyvə və çiçək qrupu olaraq isə səbət çiçək qrupunə rast gəlmək olur. Düzgün cavab D variantı.